Kompyuternizdə işinizi asanlaşdıracaq 11 qısa yol. Azərselin təqdimatında Tech Help-ə baxırsınız. MÜZİK Nömrə 1. Windows düyməsi və L hərfi. Bu kombinasiya ekranı kilidləmək üçün istifadə olunur. Təcili olaraq kompüterinizin yanından ayrılırsınızsa və ona kiminsə əl dəyməməsi üçün təcili kilidləmək lazımdırsa, bu 2 düyməyə birgə basmağınız kifayətdir. Nömrə 2: Windows düyməsi və P hərfi. Ekran görüntüsünü paylaşmaq, proyektora qoşmaq və başqa ekranlara görüntünü ötürmək üçün lazım olan menyunu açır. Bu qısa yolla siz 2 və daha çox ekranı kompüterlərə bağlaya və proyektora qoşa bilərsiniz. Nömrə 3: Alt Tab və ya Windows tab kombinasiyası. Arxa planda açıq olan və ya ekranda açdığınız pəncərlərin, proqramların arasında keçid etmək üçün lazım olan slayd menyusunu göstərir. Mobil telefonlardakı arxa planda çalışan proqramlar düyməsi kimidir. Windows 7 və Vista-da bu rejimin adı Aero Flip 3D adlanır. Nömrə 4 Control Shift Escape tapşırıqlar panelini ya da Windows Task Manager pəncerasını açır. Buradan arxa planda çalışan bütün proqramları bağlaya və ya fonda işləyən servisləri qapada bilərsiniz. Nömrə 5. Control Alt düymələri ilə aşağı, yuxarı, sol, sağ ox düymələrini birgə basmaq kombinasiyası. Bu əmrlərlə ekran görüntüsünü döndərə bilərsiniz və ya ekranı fırlada bilərsiniz. Yəni monitorunuzu dikinə yerləşdirmisinizsə, ekrandakı görüntünün də təbii olaraq uzunsov olmasını istəyirsiniz. Bu zaman Control Alt Sağ ox düymələrini birgə basmaqla ekran görüntüsünü sağa döndərib dikinə görüntü əld etmək mümkündür. Bu kombinasiya bir neçə ekranla çalışan proqram tərtibatçıları və dizaynerlərin çox işinə yarayacaq qısa yollardan biridir. Nömrə 6: Control C, Control V və Control A kombinasiyaları. Sırasıyla Control C kopyalamaq, Control V kopyalanan faylı və ya mətni əlavə etmək Sonra Ctrl+A isə bütün hər şeyi seçmək və işarələmək üçündür. Nömrə 7. Ctrl+Z, Ctrl+Y və Ctrl+S kombinasiyaları. Hər hansı dəyişikliyi geriyə qaytarmaq və ləğv etmək üçün Ctrl+Z, bunun tam tərsi irəliyə qaytarmaq, yəni sonrakı dəyişikliyə getmək üçün Ctrl+Y və dəyişiklikləri yadda saxlamaq üçün isə Ctrl+S kombinasiyalarından istifadə edə bilərsiniz. Nömrə 8. Windows-da ekran görüntüsünü almaq, ekran şəklinin çəkmək üçün qısa yol. Axtarışa snipping tool yazın. Qarşınıza qayçı şəklində bənzər bir proqram çıxacaq. Onu ekranda aşağı alt solağa sürüşdürüb buraxın. Hər dəfə ekran şəklinə çəkmək istədikdə alt solağda bu proqrama toxunub istədiyiniz ölçüdə, istədiyiniz kəsimdə ekran şəklini çəkə bilərsiniz. Nömrə 9. Alt Print Screen kombinasiyası. Ekranda açıq olan və işlətdiyiniz sırf bir proqramın ya da tək bir pəncərənin ekran görüntüsünü alır. Yəni tam ekran görüntüsünü çəkmək yerinə açıq olan tək proqramın ekran şəklini çəkəcək. Nömrə 10. Windows düyməsi və X hərfi. Ekran işığı ya da ekran ekran parlaqlığını azaldıb çoxaltdırmaq, səss yüksəklikliyini artırıb azaltmaq, Wi-Fi, internet və ekran paylaşma kimi funksiyaları açıb bağlamaq üçün olan menyunu Windows Mobility Center pəncərəsini açır. Bu çox zaman notebook və laptoplarda işə yarayır. Nömrə 11. Və nəhayət, Control Alt Delete düymələri. Windows-da bir problem olduqda, el dilində desək, kompüteriniz donduqda bu üç düyməni birlikə sıxaraq xüsusi cəld menyuya giriş edə bilərsiniz. Bu menyuda kompüteri söndürmək, yenidən başlatmaq, hazırki hesabdan çıxmaq, istifadəçi hesabını dəyişmək və başqa əməliyyatlar etmək mümkündür. Bu qədər sadə. Bəs siz başqa hansı əlverişli qısa yolları bilirsiniz? Daha faydalı qısa yolları bilirsinizsə, onları rəylərdə mütləq bizimlə də bölüşün. Videonu sevdilməyə və dostlarınızla paylaşmağı unutmayın. Hələlik. Hey, səhvə gördün, bu video da sənə maraqlı ola bilər. Məncə mütləq izleməlisən. kanala abone olmak, seyyattan çıkmasın.